Berdiyev Səməd Familoğlu. Füzuli rayonu Əhmədəllah kəndində məcburi köçkün kimi burada yerləşmişəm. Hal-hazırda Şövlat atasıydım. Birini şəhid verdim. Vətən sağ olsun. Başım uca elədi mənim oğlum. Az yaşadı, kişi kimi yaşadı. Bax, mərd oğulları. Oğlumdu deyə demirəm. Sinəsi türlər yetişdirmiş. Əsl vətənpərvər oğlu. Çünki onun əmsi də qazı olmuşdu. Biz özümüz nə zülümlər çəkmişdik. Həmişə mən danışırdım. 23 yaşım vardı mən qaşqın düşəndə. Erməni ilə nələr, nə yaşadıqlarımı danışanda həmişə oturub diqqətlə qulaq asırdı. Ata, siz zülüm çəkmişsiniz. Bu günləri o gedəndə mən 9 ayında Oxuskaya gəldi. Allah hamd olsun o. Dedi 2 gün qaldı, 10 günlük gəlmiş. Dedi mən qaydıram geri. Ata, səbrim çatmır. Uşaqlardan ötürü darıxıram. Dedi qurban olun mən. 9 ayda oradasan gəl, 2 gündə artıq qal. Qal gedəsə aparacam, yola salacam. Yəni qaçmaq onun üçün yox da yox bir şey də. Elə bir oğlan idi ki, baxma, öz oğlumdu deyə demirəm. Ürəkli, vətənpərvər, qeyrətli. Hələ oğlanlar 50 ildən, 30 ildən, 10 ildən bir parça ilə bir yetişir. Tarix yetişdirir, bir də söndürür, bir də. Dahi şəxsiyyətlər 50 ildən bir, 100 ildən bir yetişəndə vətənpərvər oğlanlar hər vətən müharibəsi, vətən torpağın qoruyanda 100 minlərdən 100-ü doğulur. Yəni o yüzlərə görə bu vətən yaşayır, vətən can verir, can qoyur, qan verir, qan alır. Nə bilim, geri cənnət olsun, vətən sağ olsun. Qalanlara səbir versin, Allah şəhidlərə rəhmət eləsin, qazilərə can sağlığı, şəfasın versin. Arz eləyək ki, bu söhbət tez bir zamanda bitsin, bu Qarabağ məsələsi. Bizim də bu övladlarımız kasıbı mı, varısı mı deyib. Yəni, əzab əziyyətən övlad böyütsən, bəhrin görmək istəyəndə, gözün dolanda, qoca vaxtız, sən onun çiynində getməkdə, o sənin çiynində gedir, ən böyük dərd budur. Dözmək olmuyor. Mən ağlamıram, bəlkə də ağlamam, gözümü yüngülləşmək üçün. Vətən sağ olsun. Başımız sağ olsun. Allah rəhmət eləsin.